Milli İncəsənət Muzeyinə və Milli Azərbaycan Tarix Muzeyinə 10 günlük sərbəst giriş kampaniyası keçirilir. BP şirkətinin sponsorluğu ilə həyata keçirilən kampaniya çərçivəsində məktəblilər, tələbələr, Bakı sakinləri və şəhərin qonaqları qış tətilləri müddətində açıq qapı günlərindən faydalanmağa dəvət edilir. Açıq qapı günləri İncəsənət Muzeyində yanvarın 2-sindən 12-sinə dək, Tarix Muzeyində isə yanvarın 7-sindən 17-sinə dək keçirilir. Bundan əlavə 10 günlük sərbəst giriş kampaniyası ərzində bu muzeylərdə həmçinin bələdçi ilə turlar da təşkil olunacaq. İncəsənət Muzeyində səhər saat 10-dan başlayaraq hər saatın başlanğıcında, Tarix Muzeyində isə səhər saat 10-dan 12-yədək və 14-dən 16-yədək giriş sərbəstdir. Sevinç İskəndərova, Arzum Nuruşzadə, Cavid Abbasov, Azərtaç.